Qida Təhlükəsizliyi Agentliyi başqa ölkələrdən Respublikamızın ərazisinə keçə biləcək yoluxucu heyvan xəstəliklərindən qorunmaq məqsədi ilə Ümumdünya Heyvan Sağlamlığı Təşkilatından daxil olan məlumatlar əsasında dünyadakı epizootik vəziyyətə uyğun olaraq müvafiq tədbirlər həyata keçirir. Təşkilatın məlumatına əsasən bir çox ölkənin bəzi inzibati ərazi vahidlərində donuzların Afrika taunu xəstəliyi qeydə alınıb. Respublika ərazisinin başqa ölkələrdən keçə biləcək yoluxucu heyvan xəstəliklərindən qorunması məqsədi ilə Ümumdünya Heyvan Sağlamlığı Təşkilatı quruda yaşayan heyvanların sağlamlıq məcəlləsinə əsasən zonalaşma prinsipi nəzərə alınmaqla qeyd olunan ölkələrin inzibati ərazi vahidlərindən diri donuzlar, onlara aid məhsul, xammal və genetik materialların idxalına müvəqqəti məhdudiyyət tətbiq edib. Eyni zamanda nəzarət tədbirlərinin gücləndirilməsi məqsədi ilə qeyd olunan ölkələrdən gələn yaxud tranzitlə keçən nəqliyyat vasitələri ilə bağlı müvafiq tədbirlərin görülməsi üçün Dövlət Gömrük Komitəsinə müraciət olunub.